Salam əziz izleyiciler. Bu videoda sürtünme qüvvəsi haqqında ümumi məlumat vereceğim. Yani sürtünme qüvvəsi həm mali müstəvi, həm də sürüşmə sürtünme qüvvəsi, sükunət sürtünme qüvvəsi haqqında ətraflı, geniş şəkildə dərs izah edeceğim. Aslında mövzuların hər birin, yəni dərslikdə olan sizin keçdiyiniz mövzuların hər birin qısa şəkildə izah etmişəm. Bunları lap əvvəldən, 2 il əvvəldən YouTube kanalında yerləşdirmişəm. Bu kanalda ayrıca bir oynatma listi var. Yuxarıda yerləşdirəcəm. Fizikadan ardıcıl dərslər. Oradan qısa şəkildə hər mövzunu maksimum 20-25 dəqiqəlik videolarla izləyə bilərsiniz. Amma deməli, izləyicilərdən bir neçəsinin istəyini gördüm ki, sürtünmə qüvvəsi mövzusunun ətraflı izahını istəyir. Həmçinin siz də hansısa mövzunun daha geniş şəkildə izahını istəyirsinizsə, bəzilərini etmişəm, məsələn, çevrə, düz xəttli, Newton kimi bəzi dərsləri geniş izah etmişəm və digər dərslərində ətraflı izahını istəsəz, rəylərdə bildirə bilərsiniz. Onları da izah edərəm sizə üçün. Sürtünmə qüvvəsi ilə başlayırıq. Ümumiyyətlə, sürtünmə qüvvəsinin əsas xüsusiyyəti odur ki, sürtünmə qüvvəsi hər zaman hərəkətin əksinə gedir. Və ümumilikdə sürtünmə qüvvəsinin 3 növü var. Birinci növü sükunət sürtünmə İkinci sürüşmə sürtünmə qüvvəsidir. Və üçüncüsü diyirlənmə sürtünmə qüvvəsidir. Bu sürtünmə qüvvələrinin ən azı, yəni təsiri ən az olan diyirlənmə sürtünmə qüvvəsidir. Bizim əsas işimiz sükunət sürtünmə və sürüşmə sürtünmə qüvvələri olacaq. Əgər bir cisim bağlanıb dartılanda hərəkət etmirsə, məsələn, F dartı qüvvəsi ilə dartılır, amma şərtdə verirsə sükunətdədir, deməli bu cismə təsir edən dartı qüvvəsi onu geri çəkən, onu yerində saxlayan sükunət sürtünmə qüvvəsinə bərabərdir. Ona görə də sükunət sürtünmə qüvvəsinin burada F sükunət yazıram. Yəni sürüşmə sürtünmə qüvvəsi ilə qarışdırmayaq. Sükunət sürtünmə qüvvəsi dartı qüvvəsi ilə düz mütənasibdir. Artır müəyyən bir maksimal qiymətdə artıq başlayacaq sürüşməyə. Sürüşəndə sükunət sürtünmə qüvvəsi çevrilir. Sürüşmə sürtünmə qüvvəsinə mühim şey. Yəni ona görə deyirik ki, sükunət sürtünmə qüvvəsinin maksimal qiyməti sürüşmə sürtünmə qüvvəsinə bərabərdir. Yenə qeyd edirəm, əgər bir cisim bağlanıb dartılırsa, hərəkət etmirsə, yəni şərtdə deyilsə sükunətdədir, deməli ona təsir edən sürtünmə qüvvəsi sükunət sürtünmə qüvvəsidir. Artıq hərəkət edəndə, sürüşəndə, yəni ortalığa çıxan sürüşmə sürtünmə qüvvəsi olur. Sürüşmə sürtünmə qüvvəsi bir cisim başqa cismin üzərində hərəkət etdikdə yaranır. Məsələn, belə bir cisim verib, burada səthin üzərində cisim hərəkət edir. Cismin hərəkətinin əksinə bir sürtünmə qüvvəsi yaranır, F sürtünmə. Sürüşmə sürtünmə qüvvəsinin düsturu F sürtünmə bərabərdir, mi vurulsun N, yəni reaksiya qüvvəsi. Bir saniyə bu N-i. Mi vurulsun N və yaxud mi vurulsun F təzyiq. O da bərabərdir. Müm J. Sürüşmə sürtünmə qüvvəsinin düsturudur. Bu düsturdakı N, yəni böyük N-lə yazdığım reaksiya qüvvəsidir. Reaksiya qüvvəsi. F təzyiq isə təzyiq qüvvəsidir. Yadınızda qalsın ki, bunların modulları hər zaman bir-birinə bərabərdir. Yəni istiqamətcə əks olsa da, modulca reaksiya qüvvəsi ilə təzyiq qüvvəsi eyni şeydir. Reaksiya qüvvəsinin yaranma səbəbi cismin dayağı sıxmasıdır. Və indi reaksiya qüvvəsini keçəcək burada. Birinci, reaksiya qüvvəsi haqqında bunu yadda saxlayırsınız ki, reaksiya qüvvəsi hər zaman dayağa perpendikulyar yönəlir. Yuxarı istiqamətdə. Yəni dayaq sıxıldığına görə reaksiya verir. Məsələn, belə bir əyri səth versə, burada bir cisim versə, mayil müstəvi üzərində reaksiya qüvvəsi belə olacaq. Və yaxud digər bir mayil müstəvi verib burada cismi versə, reaksiya yenə belə olacaq. Yəni reaksiya qüvvəsi hər zaman dayağa perpendikulyardır. Əgər cisim üfüqi səth üzərində sükunətdədirsə, yəni normal üfüqi vəziyyətdə sükunətdədirsə,
Cisme təsir edən, yəni dayağın təsir etdiyi reaksiya qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Çünki buradakı M kütləli cisim dayağı ağırlıq qüvvəsi ilə sıxır. Ağırlıq qüvvəsi ilə sıxdığına görə Newton 3-cü qanuna görə dayaq da ona MJ ilə reaksiya verir. Əgər biz cismin üzərindən əlavə bir qüvvə ilə sıxarıqsa, məsələn M kütləli bir cisim var, bilirik ki bu cisim onsuz da dayağı MJ ilə sıxır. Əlavə olaraq bir dənə F qüvvəsi ilə də üstdən sıxsaq, artıq reaksiya qüvvəsi bu ikisinin cəmi olacaq. Yəni N bərabərdir MJ üstəgəl F. Üzərindən sıxdığımıza görə dayaq daha çox sıxılır və reaksiyası da daha çox olur. Ona görə bunu qısa şəkildə belə fikirləşə bilərsiniz. Qüvvə cismin üzərindən aşağıya doğru sıxırsa, reaksiya qüvvəsini artırır. MJ-si onsuz da var idi, üstəgəl bir də F qüvvəsi. Üçüncü hal mümkündür. Üçüncü halda da cisim dayaq üzərində yerləşdirilib, M kütləli cisimdir və üzərindən F qüvvəsi ilə dartırır. Bilirik ki, bu cismi aşağıya doğru ağırlıq qüvvəsi çəkir, yəni MJ-si aşağıdır, F yuxarıdır. Burada N-i tapanda artıq MJ çıxılsın F-dir. Ümumiləşdirsək, reaksiya qüvvəsi hər zaman dayağa perpendikular yuxarı istiqamətdə yönəlir. Bəzi istisnalar var aşağı olmasına, məsələn siz buna diqqət edin. Cisim sükunətdə olsa üfüqi dayaq üzərində reaksiya qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Eyni ilə təzyiq qüvvəsi də ağırlığa bərabərdir. Əgər cismin üzərindən sıxarıqsa, reaksiya qüvvəsi artır, MJ üstəgəl F olur. Cismin üzərindən dartarıqsa, reaksiya qüvvəsi azalır, MJ çıxılsın F olur. Bu sadə formalardır. Bu bölmədə toplum işləmişsə və yaxud işləyəcəksinizsə, orada bucaq altda yönələn qüvvələr. Məsələn, bizə bir M kütləli cisim verir. Bu cismin üzərindən alfa bucağı ilə F qüvvəsi dağıtır. Məsələn, burada bəzi qüvvələr soruşa bilər. Bu tip suallar gördünüz. Yəni, bucaq altda qüvvə verilirsə, hökmən o qüvvəni iki toplanan ayırırsınız. Bir, x ox üzrə proyeksiyası. Buna yazarsınız fx. Digəri y ox üzrə proyeksiyasıdır. Buna da yazarsınız fy. Və adətən hərəkət x ox istiqamətində olduğu üçün fx-i çox zaman dartı qüvvəsi götürəsiniz. Çünki cisim x ox istiqamətində gedirsə, fy orada dartı rolu oynaya bilməz. Yenə qeyd edirəm, sizə bucaq altda qüvvə veriləndə o qüvvəni hökmən iki toplanana ayırasız. Toplananlardan biri irəli dartan, yəni fx, biri isə üzərindən yuxarı dartan fy. Fx ilə fy-in ifadələrini almaq üçün bu kənarda əlavə bir şeyə baxaq. Bizə bir F qüvvəsi verib alfa bucağı ilə. Biz bu qüvvəni sol tərəfdə elədiyimiz kimi iki toplanana ayırdıq. X ox üzrə kölgəsi, yəni Fx-i və Y ox üzrə kölgəsi, bu da Fy-dir. Vektorların paralel köçürmə xassəsindən istifadə edib Y-i köçürürəm. Bura üç bucağa tamamlayıram. Ağ rəngdə olan vektorun X ox üzrə proyeksiyasıdır, yəni F-in. Yaşıl rəngdə olansa Y ox üzrə proyeksiyasıdır. Və siz riyaziyyatdan bilirsiniz ki, əgər sinüs alfanı tapmaq istəsək, qarşıdakı kateti fy-i hipotenuza bölməliyik. Onu da buradan alırıq ki, fy bərabərdir f sinüs alfaya. Kosinüs alfanı tapmaq istəsək, kosinüs alfa isə bitişik katetin, yəni bucağa bitişik katet fx-in f-ə nisbətidir. Buradan da fx-i tapsaq, f kosinüs alfadır. Deməli, qüvvənin x ox üzrə proyeksiyası f kosinüs alfadır. Bu həm də dartı rolu oynayır. Y ox üzrə proyeksiyası isə f sinüs alfadır. Bu isə üzərindən çəkir. Bizə verilən şəkildə üzərindən çəkir. İndi biz burada dayağın reaksiya qüvvəsini tapsaq, bilirik ki, N əgər üzərindən çəkiriksə azalır. Onu da yazırıq MJ çıxılsın Fy. Çünki cismi dayağa sıxan ağırlıq qüvvəsidir, amma üzərindən Fy çəkir. Və əgər sürtünmə qüvvəsini tapsaq burada, sürüşmə sürtünmədən gedir söhbət. F sürtünmə bərabərdir mü vurulsun N, yəni mü vurulsun MJ çıxaq Fy-dir.
Burada f(y)-i ona görə çıxdıq ki, reaksiya qüvvəsində mən qeyd elədim ki, cismin üzərindən dartanda üçüncü şəkildə olduğu kimi reaksiya qüvvəsi azalır. Biz son şəklə baxsaq, cismin üzərindən dartan f(y)-dir. Ona görə mg-dən f(y)-i çıxırıq. Əgər dartı qüvvəsini soruşsa burada, dartı rolunu oynayan elə fx-dir. Yəni f dartı bərabərdir fx-ə, o da bərabərdir f kosinus alfaya. Fx dartı rol oynayır, cismi irəli çəkir. Fy isə üzərindən dartır. Yəni cismi elə bilin ki, yüngülləşdirir. Reaksiya qüvvəsini azaltdığına görə sürtünmə qüvvəsini azaldır. Cismi ikinci şəkildə verə bilərlər. Yəni birinci şəkildə fikir verirsə, cismin üzərindən alfa bucağı ilə F qüvvəsindən dartır. Ola bilər ki, cismi burada bir üfüqi səth üzərində yenə hər hansı bir M kütləli cisim verib. Amma bu cismi F qüvvəsi ilə itələyir. Yəni dartmır. Yenə burada bir alfa bucağı var. Bucaq altında olduğu üçün yenə biz bu qüvvəni iki toplanana ayırırıq. Toplananlardan biri aşağıya doğru olan, yəni f(y)-dir. Digəri isə bunu irəliyə doğru sıxan f(x)-dir. Yenə f(x)-in yerinə yazacağın f kosinüs alfa, f(y)-in yerinə yazacağın f sinüs alfa. Mən bunların alınmasını burada sağ tərəfdə izah eləmişəm. f(x) necə alınır, f(y) necə alınır? f(x) f kosinüs alfadır, f(y) isə f sinüs alfadır. İndi burada bir şey dəyişdi. Birinci şəkildə baxsaydınız, f(y) üzərindən yuxarı dartırdı. Ona görə reaksiyanı tapanda yazırdıq mg çıxaq f(y). Amma burada f(y)-ə baxsaq aşağı sıxır. Yəni istəsəz qüvvənin paralel köçürmə şərtinə görə f(y)-i bura köçürə bilərsiniz. Eyniylə f(x)-i də qarşıya köçürə bilərsiniz. Yəni yenə dartı rolunu oynayan f dartı bərabərdir f(x)-dir. Cismi irəli dartan və yaxud irəli itələyən f(x)-dir. F(y) isə üstündən sıxır. Üstündən sıxdığına görə reaksiya qüvvəsini artıracaq. Yəni biz bu şəkil üçün, bu cisim üçün reaksiya qüvvəsini tapsaq, N bərabərdir mg üstə gəl f(y)-dir. Bilirik ki, üstündən sıxanda reaksiya qüvvəsi artır. Və yaxud f(y)-i yerinə qoysaq, reaksiya qüvvəsi mg üstə gəl f sinüs alfadır. Və əgər sürtünmə qüvvəsini tapsaq, F sürtünmə bərabərdir mu n'dir. Yəni mu vurulsun mg üstə gəl f(y)-dir. Diqqət elədinizsə, buradakı şəkildə, yəni A halında cismin üzərindən dartdığımıza görə reaksiya qüvvəsi azaldı, sürtünmə qüvvəsi də daha az oldu. Çünki mu vurulsun mg çıxaq f(y)-dir. Amma B şəklində isə cismin üzərindən sıxdığımız üçün həm reaksiya qüvvəsi, həm də sürtünmə qüvvəsi artır. Yenə qeyd edirəm, bucaq altında yönələndə hökmən iki yeri ayırırsınız, yəni iki toplanana. Biri x ox üzrə proyeksiyası, digəri də y ox üzrə proyeksiyaları olur. İndi qayıdaq sürtünmə qüvvəsinə, sürüşmə sürtünmə qüvvəsindən gedir söhbət. Sürüşmə sürtünmə qüvvəsini düsturun təkrar yazıram. F sürtünmə bərabər mü vuran n və yaxud da ki mü mj. Bu sürüşmə sürtünmə qüvvəsinin düsturudur. Bu düsturdakı mü bərabərdir F sürtünmə bölək N'dir. Adsız kəmiyyətdir. Yəni vahidi yoxdur. Və nə sürtünmə qüvvəsindən, nə N'dən, nə də kütlədən asılı deyil. Mü'nün adı sürüşmə sürtünmə Sürüşmə sürtünmə əmsalı. Yine qeyd edirəm, adsız kəmiyyətdir, skalyardır, istiqaməti yoxdur və heç nədən. Buradakı düsturda olan heç birindən asılı deyil. Məsələn, mü'nün n-lə, f sürtünmədən, m-lə asılılığına baxsaq asılı deyil. Sürtünmə əmsalı yalnız toxunan səthlərin materialından və hamarlıq dərəcəsindən asılıdır. Amma ola bilər ki, sizə başqa-başqa materiallar versin. Məsələn, f sürtünmənin n-lə asılılığı versin. Burada bir neçə maddə verib. Bu mü 1-dir. Mü 2-dir. Və mü 3-dür. Bizə deyir ki, bunları müqayisə elə. Artıq burada müqayisə eləmək üçün sürtünmə əmsalının düsturunu xatırlayırıq. F sürtünmə bölək n. Burada bir bucaq götürsək, alfa 1, alfa 2 və alfa 3-dür.
Uzak götürsek biz buna diyebiliriz tangens alfa. Çünkü F sürtünme karşıt açı kat etti. Paralel kütürende ense bitişik kat etti. Karşıt açının bitişe nispeti tangens alfa verir. Ona göre de hansı bucak daha büyüktüse veya hansı grafik sürtünmeye daha yakındıysa onun sürtünme misalı daha çoktur. Burada 3 tane başka başka mühitler, başka başka materyallardı ve grafiklerden bucağı büyüğü olan 1 büyüktü mühitçiden, o da büyüktü mühitçiden. Yoksa eğer eyni bir sertdirse sürtünme misalı bunların heç birinden asılı değil. Sonra sürtünme qüvvəsinin düsturuna baksa, yine düsturu təşkil olarak yazıram. F sürtünme beraberdir. Mü, mj. Düsturdan görürük ki, sürtünme qüvvəsi kütlədən düz asılıdır. Eyniyle sürtünme qüvvəsi mü, n düsturuna baksa, reaksiya qüvvəsindən, yəni burada mötərizdə təzyiq qüvvəsi yazıram. Təzyiq qüvvəsindən düz asılıdır. Ne kadar reaksiyası çok olarsa, yani dayağı ne kadar çok sıxarsa, sürtünme kuvvəsi de o kadar çok olur. Yadınızda kalsın, sürtünme kuvvəsi her zaman toxunan səthlər arasında yaranır ve nisbi hərəkətin əksinə yönelir. Yani cisim x oxu istiqamətində gedirsə, sürtünme olacak x oxunun əksinə. Bu, sürüşmə sürtünme kuvvəsindən gelir. Ve cisim hərəkət halında, yani sürüşmə sürtünme təsir edən halda 3 hal mümkündür. Birinci halda cisme təsir edən sürtünme qüvvəsi, burada F sürtünməni qeyd edirəm, dartı qüvvəsinə bərabərdir. Belə olduqda, yəni F dartı bərabərdir, F sürtünmə olarsa, F əvəzləyici bərabərdir, sıfırdır. Çünki qüvvələr əks istiqamətdə yönəlib, əks olanda çıxılır, sıfır olur və cisim düzxətli bərabər sürətli hərəkət edir və bərabərdir konstant. Sükunət halını demirik, çünki sükunətdə olanda ona sükunət sürtünmə qüvvəsi təsir edir. İkinci halda, əgər cismə təsir edən dartı sürtünmədən burada F dartı böyükdür, F sürtünmə. Belə olanda biz təcili bu düsturuna tapırıq. A bərabərdir. F dartı çıxaq, F sürtünmə bölək M, yəni əvəzləyici qüvvə bölünsün kütlə və cisim yeyinləşən hərəkət edir. Çünki əvəzləyici qüvvə düşür hərəkət istiqamətində, yəni V sıfırla eynidir. Üçüncü halda, əgər dartı sürtünmədən kiçikdirsə, dartı sürtünmədən kiçik olanda, yəni bu şərt ödənirsə, F dartı kiçikdir F sürtünmə. Belə olduqda A bərabərdir. F sürtünmə çıxaq, F dartı bölünsün M. Yəni təcil hərəkətin əksinədir və cisim yavaşlayan hərəkət edir. Ümumiləşdirsək, qüvvə, dartı qüvvəsi, sürtünmə qüvvəsinə bərabər olduqda, əvəzləyici sıfır olduğu için cisim düz xəttli bərabər sürətlə hərəkət edər. Dartı sürtünmədən böyük olduqda əvəzləyici hərəkətlə eyni olduğu için, yəni əvəzləyici də V sıfırdan eyni istiqamətdə olur. Üzr istəyirəm. Yeyinləşən hərəkət edər. Dartı sürtünmədən kiçik olduqda isə, yəni sürtünmə böyüksə, yavaşlayan hərəkət edər. Yeyinləşəndə təcili bu düsturla tapırıq, yavaşlayanda isə bu düsturla. Bir de sual şartında verə bilər ki, cisme yalnız sürtünme təsir edir. Cisme yalnız sürtünme təsir edəndə, yəni F əvəzləyici bərabərdir, F sürtünme, bu da bərabərdir, mümc yaza bilərik. Yalnız sürtünme var, başka qüvvə yoxdur. Belə olanda təcili tapmaq için yazırıq, mümc bərabərdir M A'ya, M'ler gedəndən sonra A bərabərdir, mümc. Yəni yalnız sürtünme olanda təcilin düsturudur. Burada bir əlavə edeyim ki, məsələn, bizə çevre üzrə bir hərəkət verərsə, bilir ki, çevrədə cismə mərkəzdən qaçma qüvvəsi təsir edir. Yəni, cisim mərkəzdən qopmağa çalışır. Ona görə də çevre üzərində sükunətdə olan istənilən cismə təsir edən sürtünmə qüvvəsi çevrənin mərkəzinə yönələcək. Cisim A'da da olsa, B'de de olsa, C'de de olsa, hansı tərəfə fırlansın, sürtünmə qüvvəsi çevrənin mərkəzinə olacaq. Səbəb odur ki, cisim çevrədən qopmağa çalışır, yəni qırağa getməyə çalışır. Bunu belə müşahidə edə bilərsiniz. Ya bir
Kapağın, gazan kapağın üzerine bir cisim koyursunuz, fırladırsınız, görürsünüz kənara atılır yazan. Ya da ki daşı bağlayırsınız, ipe fırladırsınız, ip bir anda kırılsa cisim kənara uçacak. Yani merkezden kaçma kuvvəsi var. Cisim merkezden kaçmağa çalıştığına göre, yani cismi kənara mv kvadratı bölü r merkezden kaçma kuvvəsi çektiğine göre her taraftan kənara çekir. Cisim sükunette kalırsa, demeli sükunet sürtünme kuvvəsi çevrenin merkezine doğru yönelir. Ona göre de disk üzerinde sürtünme merkeze yönelir. Ve burada iki əlaqələndirmə edirik. İki qüvvə var. Kənara doğru çeken merkezden kaçma kuvvəsi mv kvadratı bölü yer. Mərkəzə doğru çəkən sürtünmə qüvvəsi, yəni μmJ. İki düsturdan M'leri ixtisar aparanda alırıq V kvadratı bölü R bərabərdir μJ. Sırf çevre üzerinde sükunətdə olan cismin və yaxud da çevre üzerindeki cismin təcili üçün bu düsturu ala bilərik. Döngədə dönən avtomobilin təcili üçün bu düsturdan istifadə edə bilərik. Buradan görürsünüz ki, V'ni tapsaq V bərabərdir kök altda μJ-R'dir. Yəni biz mərkəzdən qaçma qüvvəsini sürtünmə qüvvəsinə bərabərləşdirdik. Bundan sonraki bu bölmədə bizə əsas lazım olan yalnız sürtünmənin təsiri altında hərəkətdir. Yəni cismə yalnız sürtünmə təsir edir. Bu cismin necə hərəkət etdiyinə baxacağıq. Yalnız sürtünmə təsir edir. Bilirik ki, sürtünmə hərəkətin əksinədir. Demek ki, bu cismi yavaşıdır. Yəni, yalnız sürtünmənin təsiri altında hərəkət yavaşlayan hərəkətdir. Yavaşlayan olduğuna görə S-in T-dən asılığı bu şəkildə olacaq. Yəni, yavaşlayan. V-nin T-dən asılığı isə bu şəkildə olacaq. Yenə yavaşlayan. Məsələn, bu X oxu istiqamətində yavaşlayandır. V sıfırdan başlayır, bu nöqtədə dayanır. Ona görə də sizə sual verirsə, tormoz müddətində avtomobil necə hərəkət edər? Tormoz müddətində avtomobil yavaşlayan hərəkət edir. Çünki cismə yalnız sürtünmə qüvvəsi təsir edir. O da hərəkətin əksinədir. Tormoz müddəti dediyimiz tormoz verilən andan dayanana qədər keçən müddət. Biz yalnız sürtünmə olanda təcilin yerinə A bərabərdir müjə yazmışıq. Cisim yavaşladığı üçün V bərabərdir V sıfır çıxaq AT. Burada A'nın yerine müjə yazsaq olur V sıfır çıxılsın müjə T. Tormoz verib sonda dayanacak. Dayandığı müddətə, yəni tormoz verənlər dayanana qədər keçən müddətə tormoz müddəti deyilir. Ona görə də V sıfır çıxaq müjə T-ni bərabər edirik sıfıra. Çünki dayananda sürəti sıfırdır. Bu düsturdan, sonuncudan T tormozu tapsaq, T tormoz bərabərdir. V sıfır bölünsün müjə. Aldığımız ifadə tormoz müddətinin düsturudur. Yəni tormoz müddəti tormoz verilənlə dayanana qədər keçən müddətdir. Fikir verirsinizsə tormoz müddəti tormoz verilən andakı sürətdən düz asılıdır. Sürtünmə əmsalındansa tərs asılıdır. Yəni μ ilə tərs mütənasibdir. Başqa heç nədən asılı deyil. Sonra tormoz müddətinin düsturundan yeni düsturu alacağım. Bu düsturu almaq üçün düsturu təkrar yazıram. Əsas düsturumuz sarı dairənin içində olandır. Yəni V0 bölü müjdə. Yeni düsturu almaq üçün kəsirin xassəsini işlədirik. Kəsirin belə bir xassəsi var. Sürət və məxrəcin eyni bir ədədə vurub bölə bilərik. Mən M-ə vurdum, M-ə də böldüm. Kəsirin sürətindəki M V0 bölünsün müjdə. Burada M V0 özü impulsu verir. Yəni başlanğıc andakı impulsu. P0 impulsdur. İmpulsun ifadəsi P bərabərdir. MV'dir. Burada P0 olduğuna görə MV 0 yazılır. Məxrəcdəki MJF sürtünməni verir. Deməli, tormoz müddətinin düsturlarından biri də oldu. P0 bölü F sürtünmə. Digər bir düsturda kinetik enerjinin düsturundan alınır. Kök altda 2 Y kinetik buraq M bölünsün F sürtünmədir. Əslində tormoz müddətinin 1, 2, 3 və 4 dənə fərqli düsturunu aldıq.
Ama esas düsturumuz birinci. Yani V0 bölü müjeni bildikten sonra diğerlerini oradan alırız. Ve esas aslığımız da V0 bölü müjeye göredir. Yani torumuz müddeti baş olan süretten düz, sürtünmem sağlanansa ters aslıdır. Bir de tormoz yolu var. Tormoz yolu S tormoz. Tormoz verilen andan dayanana kadar gidilen yoldur. Bu yolu tapmak için son sürat ve beraberliği sıfır olduğu için yazırız V0'ın kvadratı bölü 2A tormoz müddetin tormoz yolunun düsturudur. A beraberliği müjeni getirip yerine koysak düstur olacak V0'ın kvadratı bölü 2 müj. Deməli S tormoz yolunun esas düsturu budur. V0'ın kvadratı bölü 2 müj. Düsturdan görürüz ki tormoz yolu V0'dan yani tormoz verilen andaki süratten kvadratik düz aslıdır. Sürtünme emsalındansa ters aslıdır. Yine burada S tormozun düsturundan yeni düsturlar alabiliriz. Kəsrin xassəsindən istifadə edəcəyin, sürət və məxrəcin eyni bir ədədə vurub və ya bölə bilərik. Kəsrin bu xassəsini bilirsiniz. Deməli, bunun S tormozun düsturunu yazsaq. S tormozun düsturu S tormoz bərabərdir. V0'ın kvadratı bölü 2 müj. Biz yenə dediyim kimi kəsrin xassəsindən istifadə eləsək, sürət məxrəcin M-ə vursa, burada məxrəcdəki müj bizə verəcək F sürtünməni, bu düsturu öncədən bilirik, bu dərsin içərisində keçdik. M V0'ın kvadratı bölü 2 isə y-kinetik 0-dır. Yəni başlanğıc andakı kinetik enerji. Çünki y kinetikin düsturu, kinetik enerjinin düsturu mv sıfırın kvadratı bölü 2. Sıfır olduğuna göre ikisinden sıfır yazdım. Digər bir düstur da p sıfırın kvadratı bölü 2 m vurak f sürtünmədir. Buradaki p sıfırda impulsdu yine mv sıfır. Deməli, S tormozla T tormozun düsturların ikisini bir yerde yazıram. Tormoz müddətinin ilk düsturu T tormoz bərabərdir. V0 bölü müj. Tormoz yolunun düsturu ise S tormoz bərabərdir. V0'ın kvadratı bölü 2 müj. Düsturlara fikir verirseniz, iki düsturda da kütle yoktur. Yani ne tormoz müddəti kütlədən asılı değil, ne de tormoz yolu kütleden aslı değil. Yani cismin kütlesinden aslı değil. Her ikisi süratten aslıdır. Tormoz müddeti düz aslıdır. Tormoz yolu kvadratik düz. Her ikisi sürtünmem sağlığından ters aslıdır. Yani müden. İkisinin əlaqə düsturu, yani bu S tormozdan T tormozu əlaqələndirsək, S tormoz bərabərdir. V0 vurulsun T tormoz bölünsün 2'dir. Bu düstur figurun sayesinden alınır. Çünkü tormoz müddətində avtomobil yavaşlayan hərəkət edir. Səbəb odur ki, yalnız sürtünmədir. V0'dan başlayır, T tormozda sürəti sıfıra düşür. Biz de bilirik ki, V'nin T'den asılı grafikində figurun sahesi, yəni S figur, onun yer değişmesine beraberdir. Burada da tormoz yoluna beraberdir. O da beraberdir. Düz bucaqlı üç bucaqdır. Katetler hasilinin yarısı. Yani V0 vurak T tormoz bölünsün 2. Yine qeyd edirəm. Tormoz müddətində avtomobil yavaşlayan hərəkət edir. Çünki yalnız sürtünmə təsir edir. V0'dan başlayır, yavaşlayır. T tormozda sürət olur 0. Ve burada S figur yer değişmen, yani tormoz yolunu verir. O da V0 T tormoz bölü 2. Ona göre de S tormozdan T tormozun əlaqə düsturuna figurun sahəsi kimi de baxabilirim. Yine qeyd edirəm. Tormoz yolu tormoz verilenden dayanana kadar gedən yoldur. Tormoz müddəti isə tormoz verilenden dayanana kadar keçen müddətdir.
Bir de olabilir ki size V'nin T'den asılı grant versin. Yani süratin zamanın asılığı hareket 3 hisseden ibaret olsun. Bu birinci hisse. İkinci hisse. Ve üçüncü hisse. Size soruşabilir ki bu hisselerde sürtünme ile dartını mukayese edin ve cevabınızı esaslandırın. O zaman birinci hissede F dartı büyüktür F sürtünmeden. Çünkü cisim yayınlaşan hareketidir. Çünküsün bile yazırsınız. İkinci de F dartı beraberdi F sürtünmeye. Çünkü beraber süratlidir. Üçüncü de ise F dartı küçüktü F sürtünmeden. Çünkü yavaşlanacak. Başka sözle yayınlaşan da dartı sürtünmeden büyüktü. Beraber süratli de dartı sürtünmeye beraberdi. Beraber yavaşlayan da ise dartı sürtünmeden küçüktü. Biz sürtünme kuvvesi hakkında danıştık. Ümumiyyətlə, sürtünme kuvvesi yine kaydedirəm hareketin əksinədir. Ve sürtünme kuvvesini azaltmak için sürtçü yağlarından ve diyircəkli yastıklardan istifadə olur. Mesela avtomobil hisselerine nəşriyyatına baksanız yağlı formada olur. Veya velosipedin sepin yağlayırsınız. Bunlar hamısı sürtünmeni azaltmak içindir. Çünkü sürtünme sistemi sıradan çıxarır. Onlar bir-birinə sürtündükçe yeyilir ve sıradan çıxır. Ona göre de sürtünme güvesini azaltmak için sürtçü yağlarına ve diyircəkli yastıklardan istifade olur. Diyircəkli yastık bildiğiniz paçenlikti. Yani stres çarxının ortasında olan hisselerdi. Onlar olan yerler daha süratli fırlanır. Ya da velosipedin pedalı olan hissenin de ortasında paçenlik olur. Yani daha yaxşı fırlanması için. Sürtünmesi az olsun diye. Sürtünmeni artırmak için ise sürüşmeni azaltmak lazımdır. Bunu necə edirlər? Mesela kış aylarında yollara qum, duz səpirlər. Bu sürüşmeni azaldır. Yani sürtünmeni artırır. Avtomobilin tekerlerin daha naxışlı düzeldirlər. Ya da futbol ayakkabılarını fikirləşin. Futbolcuların ayakkabılarında altında şporlar olur. Yani hisseler olur ki, bu sürüşməsin. Sürtünməsi çox olsun. Ya da dağ maşınlarının ya da isti ayakkabılarınızın, yani bu sapaçıqı deyilənlərin, uzun boğaz çeşmelerin alt hissesi daha naxışlı olur. Yani daha kələkötür olur ki, sürüşməyəsiniz. Deməli, sürtünməni artırmaq için tekerleri daha nakışlı düzeldirler, yollara qum duz səpirlər veya avtomobilin tekerlerine zincir doluyorlar. Azaltmak için ise sürtçü yağlarından ve diyircəkli yastıklardan istifadə olur. Əlavə olarak sizin karşınıza bu tip suallar çıkacak. Həm topluda bu tip suallar var, həm də sinif testinde var. Yani qəbula düşə bilər belə sual. Üst üste M kütləli cisimler koyulub. Məsələn, topluda olan suallar bu şəkildədir. İkinci cisim bağlanır və bizə deyir ki, ən altdakını buradan çıxarmaq üçün minimum nə qədər qüvvə lazım. Bu tip sualı həll eləmək üçün cismin neçə yerə sürtündüyünə bağlı. Cisim bir toxunduğu səthlə sürtünür. Yəni bir burada F sürtünmə var. Bir də üzərindəki ilə sürtünür. Burada sürtünmə var. Aşağı hissədəki sürtünməni tapanda baxırıq aşağı hissədə ümumi üstündə 4 dənə kütlə olduğuna görə burada 4 μmc'dir. Üzerinde ise 3 tane olduğuna göre 3 μmc'dir. Ona göre F, ümumi F olacak 7 μmc. Yani 4m aşağı hissesinde olduğuna göre 4 μmc aşağıdadır. 3'ü üstünde olduğuna göre 3 μmc üstündedir. Cisim topluyoruz 7 μmc. Bu ikincini ona göre bağlayırıq ki, alttakın dartanda o da onunla beraber ileri gelmesin. Düzdür, topluda belə sualınız yoxdur, ama sizin karşınıza belə bir sual da çıxa bilər. Mesela 3 tane cisim verip eyni kütləlidir. Bu dəfə ən altdakı ilə ən üstdəkini bağlayıb ortadakını çıxarmalı deyil. Yenə ortadakının sürtünən yerlərinə baxırıq. İki yerə sürtünür. Bir bu üzəri hissəsindən. Baxırıq ki, bunun üstündə yalnız bir dənə var. Yəni müəmcədir. Bir də aşağı hissəsindəki sürtünməyə baxırıq. Burada isə özü ilə bərabər 2 dənə var. 2 μmc-dir. Yenə 1 ilə 2-ni topluyuruq. Cavab olur 3 μmc. Bu tip suallarda sürtündüyü yerlərə baxırsınız. Cisim 2 yerə sürtündüyünə görə ən aşağısındakı sürtünməyə baxanda özündə nəzər alırıq. Bir də üstdəki sürtünməni nəzər alanda isə üstteki sürtünmeni tapanda ise özün nəzərə almırıq. Üstünde neçə dənə varsa bunlara bak. Mesela birinci şekilde
En alttaki 4 mmHg'dir. Çünkü 4 tane M üst üstedir. Üstündeki sürtünme tabanda 3 mmHg'dir. Özün nəzərə alınır. Ama ikinci şekilde aşağısında baxanda özü ile beraber 2 mmHg, üstünde 1 tane mmHg'dir. Topladık oldu 3 mmHg. Bir de ətalətliyə əsaslanan sürtünmə qüvvələri var. Məsələn, ətalətliyə görə bilirsiniz ki, deyək ki, belə bir arabacıqdır. A arabacığıdır. Üzərinə bir B cismi qoyulub və cisim yeyinləşən hərəkətə başlasın. Ətalətliyə görə cisim birdən yeyinləşirsə, üstdəki cisim geri gedəcək. Yəni, məsələn, avtomobil birdən hərəkətə başlayanda bizim geri sıxılmağımız kimi. Yəni, cisim, üstdəki cisim geri getmək istədiyi üçün üstdəki cismin sürtünməsi olacaq hərəkət istiqamətində. Çünki sürtünmə hər zaman hərəkətin əksinə olur. Yəni, arabacıq yeyinləşəndə, A cismi yeyinləşəndə üstdəki geri getmək istədiyi üçün sürtünməsi olacaq hərəkət istiqamətində. Bir də təsəvvür edin, yenə bir A arabacığı verib, amma bu dəfə bu üzərindəki B cismi ilə yavaşdan hərəkət edir. Yəni tormozlayır. Məsələn, maşınla gedirsiniz, birdən tormozlayanda siz irəliləyirsiniz. Bu ətalətliyə görə olandır. Yəni hərəkətinizi davam eləmək istəyirsiniz. Yavaşladığına görə üstdəki cisim irəli getmək istəyəcək. Belə olanda sürtünmə qüvvəsi olacaq hərəkətin əksinə. Yenə deyirəm, burada məsələ üstdəki cismin sürtünməsindən gedir. Altdakı sürtünmə onsuz da hər zaman hərəkətin əksinə yönəlir. Və yaxud bu ətalətliyə görə yaranan sürtünməyə elə çevrə üzərində də baxa bilərik. Məsələn, belə bir döngədə avtomobil dönəndə və ya da bu cisim dönəndə bilirik ki, bu cismi kənara doğru bir qüvvə çəkir. Yəni MV kvadratı bölə yer mərkəzdən qaçma qüvvəsi çəkir və bu səbəbdən sürtünmə hər zaman mərkəzə doğru olacaq. Məsələn, avtomobillə bir döngədə dönəndə fikir vermişsə, hər zaman döngənin kənarına doğru, yəni çevrənin kənarına doğru dartılırsınız. Sizi bu kənara çəkən qüvvə mərkəzdən qaçma qüvvəsidir. Sürtünmə də hər zaman hərəkətin, yəni dartının əksinə olur. Bir də topluda bu tip suallar qarşınıza çıxacaq. Mən onsuz da elastiklik və sürtünmə qüvvəsinə aid olan sualların hər birini YouTube-da izah eləmişəm. Yəni, izləməyənlər, testdə problemi olanlar o suallara baxa bilərlər. Həmçinin burada 74-cü sualı əlavə bir video kimi izah eləmişəm. Amma məncə bu dərsdə bucaq altda yönəlməni başa düşdünüzsə, onları hesablamaq sizin üçün çətin olmayacaq. Deməli, belə bir cisim verib, deyir ki, cismi M kütləli cisimdir. F qüvvəsi ilə yuxarı dartırıq, bərabər sürətli dartırıq. Newton birinci qanunundan bilirik ki, bərabər sürətli olmaq üçün əvəzləyici sıfır olmalıdır. Və M kütləli cisim isə bu cismə ilk olaraq əlavə edəcəyimiz qüvvə ağırlıq qüvvəsidir. Çünki ağırlıq hər zaman aşağıdır. Və cisim yuxarı dartılırsa, deməli burada hərəkətin əksinə bir dənə də sürtünmə qüvvəsi yaranır. Və bərabər sürətlidirsə, yuxarı çəkən, aşağı çəkənə bərabərdir. Yuxarı çəkən F bərabərdir. F sürtünmə üstə gəl MJ-yə. Və yaxud bu ifadədən F sürtünməni istəsə, F çıxılsın MJ-yə. Şəkildən də görürük ki, yuxarı çəkən yalnız bir dənə F var. Aşağı çəkənsə həm F sürtünmə, həm də MJ. Başqa birinə bax. Məsələn, yenə M kütləli bir cisim verib, bu cismi F qüvvəsi ilə aşağı dartıq. Əgər dartı aşağı yatsa, sürtünmə qüvvəsi olacaq hərəkətin əksinə. Və ağırlıq qüvvəsini yenə mərkəzindən yerə doğru çəkirik. Belə isə olanda baxırıq ki, F sürtünmə bərabərdir. F üstə gələmişdir. Yəni, cismin hara dartılmağından asılı olmayaraq, ağırlıq həmişə aşağı yönəlir, sürtünmə qüvvəsi isə dartının əksinə yönəlir. Demək olar ki, sürüşmə sürtünmə qüvvəsinə aid olan ilk bölməni yekunlaşdırdıq. Yəni, burada sual saxlamadıq. Yenə qeyd edirəm ki, əgər sizə bucaq altda qüvvə verilərsə, mütləq şəkildə qüvvənin iki toplanana aid. Yəni, təkrar üçün yenə burada qeyd edim. Çünki ən çox qarışdırılan hissələrdən biri budur. Deyək ki, üfüqi səth üzərində bir cisim verilib və şəkili verməsə belə siz verilənlərə əsasən şəkil çəkin. F qüvvəsi ilə dartılır. Məsələn, deyək ki, F bərabərdir 100-dür. Burada da olsun
60 derece bucaq altında dartılır. Məsələn, belə olanda cismi irəli çəkən qüvvəni tapsaq, yəni bu qüvvəni hökmən iki toplanana ayırırıq. Biri Fx-dir, digəri isə üzərindən yuxarı doğru dartandır, Fy-dir. Biz burada bu sualı həll eləmək üçün F dartının yerinə götürəcəyik Fx, yəni F kosinüs alfa, bu dartı qüvvəsidir. Reaksiya qüvvəsini tapanda MJ çıxılsın Fy, yəni MJ çıxaq F sinüs alfa. Fy ona görə çıxırıq ki, Y bunun üzərindən dartır, yəni qüvvəni azaldır. Sürtünmə qüvvəsini tapanda F sürtünmə bərabərdir, mü vurulsun N, yəni mü vura MJ çıxılsın Fy ya da F sinüs alfa. Təcili tapmaq istəsək, A bərabərdir. F dartı çıxaq, F sürtünmə bölünsün M. Ona görə bu düsturu işlədirik ki, deyir ki, cisim F qüvvəsi ilə hərəkət elətdirilir. Yəni onsuz da dartı sürtünmədən böyük olmasaydı, cismi hərəkət elətdirə bilməzdi. İndi mal müstəvi hissəsinə keçək. Mal müstəvidə birinci nə olduğunu anlayaq mal müstəvinin. Mal müstəvi üfüqlə müəyyən bucaq əmələ gətirən müstəvidir. Yəni bu alfa bucağı mali müstəvinin meyil bucağıdır. Son illər qəbula bu meyil bucağı ilə bağlı suallar düşür və burada mali müstəvidə əsas biləcəyiniz bir mali müstəvinin hündürlüyü h, yəni alfanın qarşısındakı tərəf, bir də uzunluğu l, oturacağı da d-dir. Bu d çox da işinizə yaramayacaq. Yalnız bunu nə zaman işlədə bilərsiniz? Pifaqor teoremə görə bilirik ki, l kvadratı bərabərdir, yəni hipotenuzun kvadratı, D kvadratı üstə gəl H kvadratıdır. Bu mali müstəvinin üzərində, yəni bir də deyirəm, katetlərin kvadratları cəmi hipotenuzun kvadratını verir. Mali müstəvinin üzərində bir cisim yerləşdirək. Kütləli cisimdir. Bu cismə təsir edən əsas qüvvələr bir, mərkəzinə tətbiq olunub perpendikulyar aşağı yönələn ağırlıq qüvvəsidir. Yəni MJ. Dayağa perpendikulyar yönəlib yuxarı yönələn reaksiya qüvvəsidir. Və bunun aşağı sürüşməyinə mane olan, yəni orada saxlayan sürtünmə qüvvəsidir. Əsas qüvvələrimiz bunlardır. Reaksiya qüvvəsi, fikir verirsiniz dayağa perpendikulyardır. Ağırlıq qüvvəsi yerin mərkəzinə doğru yönəlib. Sürtünmə qüvvəsi sürüşməsinə mane olur. Və burada bucaq altta yönəldiyinə görə ağırlıq qüvvəsinin iki toplanana ayıracağın. Toplananlardan biri cismi dayağa sıxan ağırlığın perpendikulyar toplananı. Buna F perpendikulyar deyəcəyim. Yəni səthə perpendikulyardır, bu elə perpendikulyardır. Digəri isə cismi aşağı çəkən ağırlığın paralel toplananıdır. Yadınızda qalsın ki, burada mal müstəvidə F perpendikulyarın düsturu, yəni ağırlığın perpendikulyar toplananı MJ kosinüs alfadır. Ağırlığın paralel toplananı isə MJ sinüs alfadır. İndi şəkilə baxsaq. Şəkildə reaksiya qüvvəsi ilə bir-birini tarazlaşdıran perpendikulyar toplanandır. İstiqamətlərə baxsaq, reaksiya qüvvəsi yuxarıdır, perpendikulyar aşağıdır. Ona görə də mali müstəvidə reaksiya qüvvəsini tapsaq, N bərabərdir F perpendikulyar. O da bərabərdir MJ kosinüs alfaya. Yenə qeyd edirəm, reaksiya ilə perpendikulyar toplanan bir-birinə əksdir, yəni modulca bərabərdir. Daha doğrusu burada reaksiyanın yaranma səbəbi perpendikulyar toplanandır, yəni dayağı sıxan F perpendikulyar olduğu üçün bu ikisi bir-birinə bərabərdir. Mali müstəvidəki reaksiya qüvvəsi MJ kosinüs alfa ilə tapılacaq. Digər tərəfdən burada cismi orada saxlayan sükunət sürtünmə qüvvəsinə baxırıq. Baxırıq ki, sükunət sürtünmə qüvvəsi də, yəni bu qüvvə yuxarıda artır, paralel toplanan aşağı da artır. Deməli, bu ikisi də bir-birini tarazlaşdırır. Ona görə mali müstəvidə sükunət sürtünmə qüvvəsinin F paralelə bərabər edirik. O da bərabərdir MJ
sinüs alfaya. Deməli, mali müstəvidə reaksiya qüvvəsi mc kosinus alfadır, yəni f perpendikulara bərabərdir. Sürüşmə sürtünmə qüvvəsi isə mc sinüs alfadır. Digər tərəfdən biz əgər sürüşmə, üzr istəyirəm, bu sükunət sürtünmədir. Deyəsən, indi diqqətsizlikdən sürüşmə dedim. Mc sinüs alfa sükunət sürtünmədir. Sürüşmə sürtünmə qüvvəsinin öncədən düsturunu bilirik. Burada F sürüşmə yazıram ki, qarışmasın. Bu mü vurulsun N-dir. Yəni reaksiya qüvvəsi. Gətirib N-in yerinə mc kosinus alfa yazsaq, sürüşmə sürtünmə qüvvəsinin düsturu olur. Mü mc kosinus alfa. Başlanğıcdan demişdik ki, sükunət sürtünmə qüvvəsi dartı qüvvəsinə bərabərdir. Yəni burada da dartı rolunu oynayan F paralel olduğu üçün, yəni aşağı dartan qüvvə F paralel olduğu üçün sükunət sürtünmə ilə paralelə bərabərdir. Müsü yoxdur. MJ sinüs alfa. Amma sürüşmə sürtünmə qüvvəsi mü N idi. Ona görə də mü yerindədir, N-in yerinə MJ kosinus alfa yazdıq, oldu mü MJ kosinus alfa. Biz buradakı düsturları ümumiləşdirsək, deməli mali müstəvidə sükunət sürtünmə qüvvəsi sükunət sürtünmə qüvvəsi F sürtünmə bərabərdir. MJ sinüs alfadır. Sürüşmə halında sürüşmə sürtünmə qüvvəsi F sürtünmə bərabərdir. Mü MJ kosinüs alfa. Reaksiya qüvvəsi və təzyiq qüvvəsi MJ kosinüs alfa. Və yadınızda qalsın, bu dediyimiz MJ kosinus alfa ilə çəkiyə də bərabərdir. Yəni, mali müstəvi üzərində, üfüqi səhtdən söhbət getmir, mali səhtdən təzyiq qüvvəsi, reaksiya qüvvəsi və çəki MJ kosinus alfa ilə tapılır. Alfa bucağı, yəni meyil bucağı artdıqca, sinus artdığı üçün sükunət sürtünmə qüvvəsi artar, digərləri isə azalar. Çünki hansında kosinus varsa, bucaq artdıqca, bunlar azalar. Əksinə, meyil bucağını azaltsa, bu dəfə də kosinus olanlar artar. Çünki sinus kosinusun qiymətinə görədir bu. Sinus bucaq artdıqca artır. Məsələn, 0-da 0, 90-da 1-dir. Kosinus da bucaq artdıqca azalır. 0-da maksimumdur. Yəni 1-dir, 90-da isə 0-a bərabərdir. Yenə qeyd edirəm, meyil bucağı, yəni mali müstəvinin meyil bucağı artanda sükunət sürtünmə qüvvəsi artacaq, sürüşmə sürtünmə qüvvəsi, reaksiya qüvvəsi, çəki və təzyiq qüvvəsi azalacaq. Söhbət mali müstəvinin üzərindəki cisimdən gedir. Alfa bucağı azaldıqda isə, yəni ikinci halda isə, sükunət sürtünmə qüvvəsi azalar, digərləri isə, yəni sürüşmə sürtünmə, reaksiya və çəki və təzyiq qüvvəsi isə artar. Bir də biz mali müstəvi üzərində hərəkəti araşdırsaq, belə bir cisimdir. Cismə deyək ki, yalnız ağırlıq qüvvəsi təsir edir. Digər qüvvələr nəzər almırıq. Sürtünmə falan yoxdur. Ağırlıq qüvvəsinin istiqaməti belədir. MJ. Ağırlıq iki toplanana ayrılır. Biri cismi aşağı dartar. F paralel. Digəri isə cismi dayağa sıxan. F perpendikulyar. Biz F paralellə F perpendikulyarın düsturlarını yazmışdıq. Paralel MJ sinüs alfa, perpendikulyar MJ kosinüs alfadır. Burada cismi aşağı dartan, yəni aşağı düşməyinə səbəb olan F paraleldir. Ona görə yazırıq, F dartı bərabərdir, F paralel. O da bərabərdir MJ sinüs alfaya. Bu həm də əvəzləyici qüvvədir. Buradan təcili tapmaq istəsək, yazırıq MA bərabərdir MJ sinüs alfa. Buradan M-lər gedəndə mali müstəvidə yalnız ağırlığın təsiri ilə düşən cismin təcili J sinüs alfaya bərabərdir. A bərabərdir J sinüs alfa. Bura H, bura L, bu da D olsun. Onu da biz kənardan sinüs alfanı tapsaq, bilirik ki, sinüs alfa qarşıdakı katetin, yəni hündürlüyün hipotenuza nisbətidir. Gətirib bunu J sinüs alfada yerinə qoysaq, təcil üçün bu düsturu alırıq. A bərabərdir, JH bölünsün L. Bəzi hesablamalarda bunu edəsiniz. Bir də mali müstəvidə yol, məsələn, S-in bu düsturu var. S bərabərdir, deyək ki, AT kvadratı bölünsün 2.
Burada yol deyilen, yani yol kimi nəzərdə tutulan mali müstəvinin uzunluğudur. Qarışdırmamaq üçün bunu belə yaza bilərsiniz. L bərabərdir, AT kvadratı bölünsün 2. Yəni mali müstəvinin uzunluğu ilə cismin getdiyi yola bərabərdir. Yalnız ağırlığın təsirinə düşəndə təcil J sinüs alfadır. Yəni sürtünmə nəzərə alınmayanda. Yox əgər belə bir nümunə versəm, məsələn, alfa bıçağı 30 dərəcədir. Burada bir 20 kiloqramlıq cisim var və sualın şərtində deyir ki, bu cismə 50 newton ya da ki, biraz az olsun, 30 newton sürtünmə təsir edir, təcilin tam. Belə sualı həll eləmək üçün öncə biz əvəzləyici qüvvəni tapmalıyıq. Bilirik ki, bu cismi aşağıya doğru F paralel çəkir. Yuxarıya isə sürtünmə. Deməli, təcili tapanda yazacağın A bərabərdir, F paralel çıxılsın, F sürtünmə bölünsün, M. F paralelin yerinə yazırıq MJ sinüs alfa, çıxılsın, F sürtünmə bölünsün, M. Kəmiyyətləri yerinə yazırıq, M-i 20 kiloqramdır, ona vururuq 200, sinüs 2-də 1, çıxılsın 30, sinüs 30 dərəcədə 2-də 1-dir. Bu çıxdığım 30 da sürtünmə qüvvəsidir. Bölünsün 20. Buradan 100-dən 30-un çıxırıq. Olur 70. 202-də 1-ə vurduq 100. 70-i də 20-yə böləndə cavab olur 3.5. Cismin təcili 3.5-ə bərabərdir. Bir də qısa videoda da izah elədiyim mali müstəvidə tangens alfa ilə μ-nin əlaqə düsturu var. Yəni biz mali müstəvi üzərində cismə baxsaq, deyək ki, bu cismi aşağı çəkən qüvvəni buna F də artı yazaq. M kütlədir. Geri çəkən qüvvə isə burada V-dir. Yəni sürüşmə sürtünmədən danışırıq. F sürtünmədir. Mali müstəvidə dartı qüvvəsi paraleldir. Ona görə F dartı bərabərdir. MJ sinüs alfa yazırıq. Sürtünmə qüvvəsi isə, yəni sürüşmə sürtünmə qüvvəsi isə MJ kosinüs alfa. Bu düsturu bayaq almışdıq. Biz demişdik ki, əgər dartı sürtünməyə bərabər olarsa, cisim düz xətli bərabər sürətlər. Bərabər sürətlər 2-dir. Bu iki düsturu bərabərləşdirək. Dartının yerinə yazırıq MJ sinüs alfa. Sağ tərəfdə yazmışam. Bərabərdir MJ kosinüs alfaya. Hər tərəfi bölək MJ kosinüs alfaya. Burada MJ-lər iki tərəfdən də gedir. Hətta sağ tərəfdən kosinüs alfa da gedir. Sinüsü kosinusa böləndə buradan alınan nəticə tangens alfa. Çünki sinüs bölək kosinus tangensdir. Bərabərdir mü. Bilirsiniz də tangens alfa qarşıdakı katetin, burada alfa bucağıdır, bitişik katetə nisbətidir. Yəni, H bölünsün D mü-yə bərabərdir. Biz aldığımız ifadə budur. Tangens alfa bərabərdir mü olarsa, demək ki, dartı sürtünməyə bərabərdir. Cisim bərabər sürətlərə çevrilir. Onda əgər tangens alfa böyükdür mü olarsa, bu dartı böyükdür sürtünmə deməkdir. Yəni tangens alfa böyükdür mü, bu f dartı böyükdür f sürtünmə deməkdir. Belə olanda isə yeyinləşir. Əgər tangens alfa kiçikdir mü olarsa, bu artıq f dartı kiçikdir f sürtünmə deməkdir. Belə olduqda isə yavaşlayır. Yenə bu tangens alfanın alınmasını sizə izah edim. Yəni cismi aşağı çəkəni F dartını MJ sinüs alfaya paralelə bərabərləşdirdim. Geri çəkəni isə sürüşmə sürtünmə qüvvəsinə. Yəni mü MJ kosinüs alfa. Bu şərti öncədən bilirik. Bu şərt ödəndikdə bərabər sürətlidir. Gətirdik düsturları yerinə qoyduq. Hər iki tərəfi MJ kosinüs alfaya böldük. Aldıq ki tangens alfa bərabərdir mü. Yəni bucağın tangensi səthin sürtünmə misalına bərabər olduqda cisim bərabər sürətlərə gedir. Bərabər sürətlə sürüşər. Yox, tangens alfa böyükdür mü olarsa yeyinləşər, çünki dartı sürtünmədən çoxdur, kiçikdir mü olarsa yavaşlayır. Beləcə, mali müstəvini də yekunlaşdırdım. Yəni, bu videoda sürtünmə qüvvəsi və ümumilikdə mali müstəvi haqqında ətraflı məlumat verməyə çalışdım. Yenə qeyd edirəm, hər mövzunun qısa şəkildə izahını etmişəm, kanalda paylaşmışam. İstəsəz, onları da izləyə bilərsiniz.
Ve bu tip videolar izleyerken karşınıza defter götürüp ve dediklerimi kayıt ederek özünüz yazsanız daha yakışır. O formada hem yazarak hem eşiterek hem de görerek daha yakışı anlayacaksınız. Sonda yine qeyd edirəm, əgər hansısa mövzuda çətinlik çəkirsinizsə, rəylərdə bildirin, o bölmənin də ayrıca izahını çəkin. Sağ olun, növbəti videolarda görüşənə qədər.